5-ci sinif dərsliyindən səhifə 204, 9-uncu tapşırıq 40 ədəd südlü loğma bişirmək üçün tələb olunan ərzaqların miqdarını nəzərə alaraq məsələləri həll edin. Burada 40 ədəd südlü loğma üçün verilən ərzaqlar var ki, süd, şəkər, yağ, vanil. Biz bunun bir ə, loğma üçün lazım olan miqdarını tapırıq əvvəlcə, sonra isə verilən tapşırıqları yerinə yetirməliyik. 250 ml süd ə, onlar ə, 40 ədəd üçün nəzərdə tutulan ərzaqların miqdarı da ki, kitabınıza qeyd olunub. 400 qram şəkər 80 qram yağ 2 milliqram vanil. Bunların bir ədəd üçün olan miqdarını hesablamaq üçün bir ədəd. Bir ədəd üçün olan miqdarı hesablamaq üçün Verilmiş miqdarların hər birini 40-a bölərək bir dənəsi üçün nə qədər lazım olar? 250-ni bölək, yəni südün bir ədəd südlo noğma üçün lazım olan südün miqdarını tapmaq üçün 250 millini 40-a bölərik. Son alınacaq 6 tam 125 millilitr süd. Növbəti ə, 400 qram şəkərin miqdarını bölərik 40-a. Buradan təpa 2 bir ədəd üçün 10 qram şəkər lazımdır. 80 qramı da bölərik 40-a. Hər birini 40-a bölürük. 1 dənə üçün olan miqdarları hesablayırıq. Yenə təkrarlayırıram. Alınacaq 2. 2 qram yağ, yəni 1 lovma üçün 2 qram yağ tələb olunur. 2 ml qramı da 40-a böləndə alınacaq. Eee, deməli hesablayaq. 0,5%. 0,5 e, e, milli qram vanil. Bu şəkildə Artıq biz bildik ki, bir ədəd üçün tələb olunan miqdarlar, ərzaqların miqdarı bunlardır. Sonra isə bu verilənə görə, yəni bir ədədə verilənə görə digər tapşırıqları yerinə yetirəcəyik. Birincidən nə qədər süd lazımdır? 30 südlü loğmaçım. E, baxırıq südün 1 e, südlü loğma üçün tələb olunan miqdarı 6,125 ml-dir. Bir ədəd üçün bu qədər lazımdırsa, 30 ədəd üçün 30-u vurarıq 6,125-ə. Yəni e, burdan da alarıq 187,5 ml süd. Yəni bu südə aiddir. Sonra e, yazılıb 25 südlü loğma üçün. Yəni yenə də 25-i vuraraq 1 sürlü loqmanşon lazım olan südün miqdarını, yəni 6-da 125-ə. Alarıq 156 ton 125 ml. Və 100 sürlü loqmanşon. 100-ü vurarıq 6 ton 125-ə, alınacaq 625 ml süd. Yəni bunlar südün miqdarlarıdır, loğmaları sayına görə dəyişir. Yəni 30 loğma üçün bu qədər, 25 loğma üçün bu qədər və 5 loğma üçün də bu qədər. Yəni bir nənəsinin miqdarını, yəni bir loğma üçün tələb olunan miqdarı ona görə tapdıq ki, verilən hər birinin sayına uyğun birinə tələb olunan, yəni biri üçün lazım olan südün miqdarını vurub Yəni verilən saylara nə qədər loğma lazım olduğunu tapırıq. Yəni eyni ilə də digər ərzaqlar da bu şəkildə yerinə yetirilməlidir. İkincidə nə qədər yağ lazım olar? 800 qram şəkər tozu əlavə edildikdə əvvəlcə baxaq görək 800 qram şəkər tozuna əlavə edildikdə Şəh 800 qram şəkər tozu neçə loğma üçün lazımdır? 800 qram e, biliriki şəkər tozunun miqdarıdır, yəni nə qədərdirsə, ancaq bir loğma üçün lazım olan şəkərin miqdarı 10 qramdır. Yəni birinə 10 qram e, lazımdırsa, 800 qram e, neçə loğmaya istifadə olunur? Evə bu suala e, cavab verməliyik əvvəlcə. 800 bölərək 10-a alınacaq 80. Yəni 80 ədəd e, Deməli, lovma üçün 800 qram e, şəkər tozu əlavə olunur. Deməli, əgər 80 e, burdan artıq biz bildik ki, 800 qram şəkər tozu 80 ədəd üsüdü lovma üçün, üçün e, istifadə olunur. E, buna görə də 80 ədəd e, Deməli, südlü loğma üçün nə qədər yağ lazım olar? Yəni əvvəlcə şəkər tozunun miqdarına görə e, loğmaların sayını tapırıq. Sonra e, həmin verilmiş sayı da e, deməli 80 ədədi də vurarık 1 e, südlü loğma üçün lazım olan yağın miqdarını. 1 südlü loğma üçün 80 qram e, e, 2 qram Onda deməli yağ lazımdır. 80 ədəd üçün 80-i vurarıq 2-yə, alınacaq 160 qram. Yəni 800 qram şəkər tozu üçün 160 qram yağ lazım olar. Növbəti miqdarı 100 qram şəkər tozu əlavə edəndə yenə eyni üsulla hesa hesablayırıq. elmüsundan hesablayın. Yəni 100 qram şəkər tozu neçə e, deməli loğma üçün hesablanır? 100-ü bölərik, ona alınacaq 10. Demək ki, 10 ədəd loğma e, loğmaya sərf olunan yağın miqdarını tapmalıyıq. Onu da vuraq. Yağın miqdarı 2 qram olduğu üçün 10 loğma üçün. Ona vuraq 2, alınacaq 20 qram. Demək ki, 100 qram şəkər əlavə onduqda 8 20 qram e, yağ e, deməli əlavə etmək lazımdır burada da. Sonra ə, digərinə baxırıq. 250 qram şəkər tozu əlavə edildikdə. Yenə də eyni qaydadır. 250 qram şəkər tozuna neçə deməli oğma üçün istifadə olunur? Bunu tapmaq üçün yenə 1 oğma üçün sərf olunan şəkərin miqdarını bölərik. Yəni ona bölürük. Artıq bizə məlum oldu ki 25 oğma bizə deməli 25 oğma üçün sərf olunacaq yağın miqdarını tapmaq lazımdır. 25-i də vurarıq 2-yə. Yenə təkrər edirəm. 2 qram e, 1 loğmaya sərf olunan yağın miqdarıdır. Ona görə də 25 loğma üçün də e, nə qədər yağ lazımdırsa, 25-i vuraraq işə alınacaq 50 qram yağ. Yəni ikinci tapşırığı bu şəkildə yerinə yetirilir. Üçüncüsü, yəni 9-uncu tapşırığın üçüncüsi. E, şəkər tozunun miqdarını dəyişməklə məsələlər qurun. Buna uyğun bir neçə, e, deməli, e, və istədiyiniz kimi misalları qura bilərsiniz. Mən sadəcə nümoya üçün 2 dənə nümoya göstərəcəm. Birincisində 900 qram şəkər tozu əlavə edildikdə nə qədər vanil, e, deməli, glazum olar. Bunu təkməlləşdirmək üçün yenə sualı qeyd edirəm. 900 qram şəkər tozu əlavə edildikdə Nə qədər vanil lazım olar? Bunun üçün əvvəlcə bilməliyik ki, 900 qram şəkər neçə südlülovaq üçün istifadə oluna bilər. 900-ü bölərik 10-a, alınacaq 90. Demək ki, 90 ə, deməli vanil, 90 ədəd ə, Sütlü loğuna üçün nə qədər vanil tökmək lazımdır? Buna görə də 90-ı vurarıq. Bilirik ki, 1 nə məsədli loğuma üçün 0.5 milliqram vanil lazımdır. Buna görə də 90-ı vurarıq 0.5-ə. Alınacaq 4.5 bu şəkildə olacaqdır. 4.5 milliqram 4.5 milliqram vanil etil əzolar. İkinci sualımız bu şəkildə olarsa 500 qram şəkər tozu əlavə edildikdən nə qədər süd lazımdır? Yəni burada hər ikisində şəkər tozu ona görə ə, qeyd etdik ki, bizə də sualı tələb olunur ki, şəkər tozunun miqdarını dəyişməklə. Ona görə 1-ci də 900 qram qeyd eləmişəm. Yəni mən ə, qurduğum üçün bu şəkildə eləmişəm. Siz istədiyiniz formada şəkər tozunu müttəliq şəkildə qeyd etmək şəklində digərləri ərzaqlarım miqdarını fərbi göstərməklə mə tapa bilərsiniz. Yəni digər ərzaqlarım miqdarını tapmaq şərtiylə məsələlər qura bilərsiniz. Yəni 500 qram şəkər tozu əlavə edildikdə nə qədər süd lazım olar? bu şəkildə nöqtələr lazım olar. Əvəzincə yenə də nə, bu buna nəvə ki tapşırıqlarda olduğu üçün 500-ü bölərək bir ə, deməli sülh lovması üçün lazım olan şəkərin miqdarına, yəni ona bölərək alınacaq 50. Demək ki, 500 qram şəkər tozu 50 ədəd demə artıq biz tapdıq ki, 50 ədəd deməli Südlü loğma deməli 500 qram şəkərçəyə lazım ola. Deməli düzəltmək ola 500 qram şəkərdən. Deməli südlü loğmanın sayını bildik. İndi isə bizə nə qədər süd lazım olduğunu tapmaq üçün 50-ni vurarıq 1 ədəd südlü loğma üçün lazım olan südün miqdarına. Auto tam 125 ml deməli qram ml-ə. Burdan da alarıq ki 312 tam 10.5 ml-dir şəhət lazım olar. 10-cu tapşırığa baxıb, 10-cu tapşırıqda əvvəlcə qeyd edək. Ustu həyətə metlaq döşeyim. Metlaqların ölçüsü 25 santimetrin 20 santimetrdir. Yəni biz bildiyimiz kimi 25 santimetri metrə çevirmək daha yaxşı olar əvvəlcə qeyd edək. Deməli, metrə çevirmək üçün Deməli 1 metr 100 santimetr olduğu üçün santimetrdən metrə çevirəndə 100-ə vurmaq lazımdır və ya hətta 100-ə bölmək. Bu zaman alınacaq 0,25 metr. Demək ki bu metlağın ölçüsü 0,25 metrin, yəni bu şəkildə 0dan 125 metrədir. Yəni en və uzunluq bu şəkildədir. İndi isə suallara deməli baxaq. Usta bir cərgədə 15 metlaq qoysa, alınan cığırın uzunluğu nə qədər olar? Fikir verək ki, əgər bu bir metlaqdırsa, bunlar e, deməli hər tərəfi 0.25-dir. Bundan e, deməli 15 ədəd yan-yana qoyulsa, demək ki bu e, bir tərəfi 0.25 metrdən 15 dəfə, yəni e, deməli uzunluğu bundan 15 dəfə böyük olacaq, yəni 15 nə yan-yana qoyulduğu üçün. Yəni birinin uzunluğu 0,125dirsə. Ona görə də 0,125-i vurarıq 15-ə. Alarık 3,75 metr. Yəni bu alından çəhrin uzunluğu 3,75 metr olar. Yenə qeyd edirəm, mətləğın bir tərəfindən uzunluğu, yəni yan-yana qoyulduğu nəzərə alsaq, bu şəkildə davam edəcək. 15 ədəd olacağı üçün bir ədədinin uzunluğunu vurarıq bu mətləkləri sayına. Yəni bu şəkildə 0,125-i vurarıq 15-ə. İkinciyə baxırıq. Həyətin 1 kvadrat metrindən nisbətən mətləx lazımdır. Əvvəlcə baxaq görək bir metlağın sahəsi nə qədərdir. Bunu tapmaq üçün adət gördüyümüz kimi eni və uzunluğu eynidir. Kvadratın sahəsini tapdığımız kimi və ya da elə bu ölçüləri vuraraq bir-birinə 0.125-i vuraraq 0.125-ə, yəni bildiyimiz kimi kvadratın deməli sahəsi və ya da eni uzunluğuna vurmuş olur. Xeyr, halıdır da. Kvadratın sahəsi bir tərəfinin kvadratına bərabərdir. 0.125-in kvadratı olan şərtdə 0.000 625 metrənin kvadratı. 1 kvadrat metr üçün lazımi olan e, neçə metlaq lazımdır? Bunu tapmaqa görə əvvəlcə 1 kvadratı, yəni 1 kvadratı neçə gənə e, bu sahəni tutan metlaq yerləşər bunu bilmək üçün 1-i böləyik 0.10-da 625-ə. Bölsək alınacaq e, 16. Yəni ki, bu 1 kvadrat metrə 16 ədəd metlaq e, demək lazım olar. 16 metlaq 3-cü suala baxırıq. Hə, e, demə, ölçüləri 12 metr, 10 metr olan həyətə nə qədər belə metlaq lazımdır? Əvvəlcə bu həyətin, təsəvvür edək ki, bu həyətdir. Bunun uzunluğu 12 metrdir, eni isə 10 metrdir. Bu düzbucaqlı şəkildə həyəti tapmaq üçün əvvəlcə sahəsini tapaq. 10-u vurarıq 12-yə, anlaşılacaq ki, 120 kvadrat metr bu həyətin sahəsidir. Həyətin neçə meklah lazımdır? Həyətin sahəsini bir meklahın tuta biləcəyi sahəyə bölmək lazımdır. Yəni bir meklah 0.1000də 625 kvadrat metr sahəni əhatə eləyirsə, yəni kiçik-kiçik. İndi kiçik. ümumilikdə bu, deməli bu boyda həyətin sahəsində neçə dənə bu meklahdan yerləşər. Bunu tapmaq üçün bunun həyətin ümumi sahəsini 120 kvadrat metrə bölərik 1 dənə meklahın tutduğu sahəyə. 0.1000 demə 1000də 625-ə O zaman ıı, alınar 1920. Demək ki bu sahəni metlaqla döşəmək üçün 1920 ədəd metlaq lazım olar. Yəni 1920 metlaq. 4-cü suala baxırıq. 4-cü sualda metlaqlar hər birində eee bir dəqiqə. Metlaqlar hər birində ıı, 40 ədəd olmaqla qutularda satılır. Bu həyətə neçə qutu metlax lazımdır? Yəni burada sahəsi 120 kvadrat olan, demə həyətin, demə həyətə uyğun olan metlax sayından gedir ki, hər birində 40 ədəd olmaqla qutularda. Bizə cəmi 1920 demə metlax lazımdır. Bunların hər biri 40 ədəd olmaqla qutularda satıldığı nəzərə alsaq, yəni 40 ədəd, 40 ədəd hissələrə bölər. Yəni 1920-ni 40-a bölərək görəb bunun içində neçə qutu e, metlaq e, deməli lazım olar. Bunun üçün yenə qeyd edirəm 1920-ni bölürük 40-a, alır ki 48. Demək ki bu e, bu həyəti döşmək üçün lazım olan 1920 ədəd metlağı e, deməli metlaq üçün cəmi 48 qutu metlaq lazımdır ki, hər birində 40 dənə olacaqdır. 5-ci e, Bir qutu metlağın qiyməti 22.5 manat olarsa, yəni bir qutu 22.5 manatdır. Bir qutunun qiyməti 23.5 manatdır. Həyətə döşənəcək metlağı almaq üçün nə qədər pul lazımdır? Yəni bundan əvvəl hesabladıq ki, bizə cəmi bu həyəti döşəmək üçün 48 ədəd 48 qutu metlaq lazımdır. Yəni bir qutusu 22.5 manat olan metlağa görə 48 qutunu nə qədər pul elədiyini tapmaq üçün 48-i vurarıq 22.5-ə. Buradan da almış olarıq e, 1080. Demək ki, bu həyəti döşəmək üçün lazım olan e, deməli metlağın qiyməti 1080 manatdır.